Hər vaxtınız xeyir, əziz həmvətənlər. Salamlayıram hamınızı gecənin bu vaxtı. Dedim ki, hökumətin yuxusuna biraz haram qata, biraz haqdan ədalətdən dəm tutaq, bacardığımız qədər. Fikirləşdim ki, kimdən danışım və gördüm ki, elə Mirşahindən danışsaq, pis olmaz gecənin bu vaxtı. Çoxdan da Mirşahin ona buna sataşır. İndi də növbəti dəfə Azərbaycan iqtidar yönümlü jurnalistikanın Plintusdan aşağı səviyyəyə düşməsinin növbəti nümunəsini sizə göstərim və birlikdə bunu tələsmədən müzakirə edək. Sabah da hamı baxa biləcək, hazır ki, verilir canlı yayındadır. Kimsə qoşulmaq istəsə canlı yayıma biz müzakirəni apardıqdan sonra böyük məmnuniyyətlə sizləri qoşacaq. Hal-hazırda baxmaq istəyirəm, görüm bizim bu canlı yayın nə tədqiq edir, problemlər varmı, yoxdurmu? Əgər problem yoxdursa, başlayaq əsas söhbətə. Ümid edirəm ki, hər bir şey yaxşıdır. Hələ ki, canlı yəndə görmürəm. Çox maraqlıdır. Hə, yox, buradayım. 17 nəfər bizə baxır, qoşulur. Like qoyun, bu videonu yayın. Kanalımıza abunə olmağı unutmayın. Və indi başlayırıq bu. Millət də qoşulsun. Baxaq görək, canlı yəndə Fatih Türk yazır ki, axşamı xeyir, mən işə götürə bilərsən, əmək haqqı istəmirəm. A, könüllü. Plus 41-788-788-428 nömrəli telefona zəng vurun. Bizimlə əməkdaşlıqda maraqlı olan potensial könüllülər bizə, komandamıza qoşula bilərlər. Ha, görürsünüzmü? Hətta övladları ilə birlikə mübarizə aparmağa hazırdır. Danışaraq bu barədə nömrəmi bilirsiniz və keçək mətləbə. Mirşahinin çıxışına baxaq. Mirşahinin vaxtı. Gərək biz də bir dənə Mirşahinsiz vaxtla kullansaq görək nə sərsəm deyib. Əlbət, xoddan mı? Bir dəqiqə. Yazımın səhsi gəlmədi. Bu nətər? Bu nətər olan şeydir? Hə, hə, qoşuram. Qoy bir dəqiqə. İndi gələcək məncə. İnləmələr, daha doğrusu inləmələr olur. Bəli başdan deyim ki, məni bu komissiyanın sədrinin hansısa kontesini Chris Mris olması da sana rahat edemir. Ermeni perestli, Hindu severdi, göydü, biseksualdı. Bunun da hiçbir farkı yoktu. O boyda Trump White kazasından sonra bunlar hamısı teferruatlı. Ben tamam başka meselelerden danışacağım. Bu kongresli, kongresli, ne bileyim, nezibildir. Burası şikayet husum kaytaran Emin Milli'den. Bu mantıklar tipi menerler sinfi orduhanla. Onların da tenek ayarlarına. Dolayısıyla hansısa kongresli yoktu. Lap şeytan özündən belə fürsət diləməyə razı olarlar. Tək ki, bu kiçik, amma müsəlman dövlətlərinin ən sabiti, ən mütərəkkisi, ən dünyəvisi, ən yaxşı özəl salınsın. Bu adamcıqlar xalqı, dövləti, onun zəhbərlərini çirkin yaxşılmaqdan çəkinməyir. Amma nə olur? Burada da səsə bulaq. Görək ki, onun çıxışına səs necə gedir? Oradan xarici ölkədən nə cəzəsi? Bunun oyanası yoxdur. Məni bağışlayın və indi işin... Başlayacaq. Zakona sağlıq, xırdalama. Bu bir qeyrətlidir, bu bir namusluqdur. Vətən anadırsa,
Bu öz anasını tənbih üçün, cəza üçün başqasına bağışlamaq, həvalə eləməkdir. Azərbaycanı korrupsiyada, rüşvətdə, ağlı qaralı min suçda günahlandıran rəzillər. Yəni siz anlamırsınız ki, hətta Azərbaycanın 10 milyonluq əhalisinin hamısı kütləvi şəkildə rüşvətə, korrupsiyaya bulaşarsa belə siz ona haqqını Çünki bu günahlardan, bu cinayətlərdən min dəfə ağırına siz batmışsınız. Bu cinayətin adı vətənə xəyanətdir. Ən ağır günah budur, ən ağır cinayət budur. Dönərdək siz erməni olmağı təhqir sayırdınızsa, bugün erməni oxşamağı təşvik edirsiniz. Hələ də başa düşə bilməmişsiniz ki, ya, hər millətin, xalqın, dövlətin öz məhsusluqları var. Bu eksklüzivliyi kimsəyə qəbul edə, kimsə etməyə bilər. Amma bununla barışmaq lazımdır. Eyni cinsizlərin nikahına xeyir-dua verən bir dəyərlər sistemini qəbul edən heç bir dövlətin Azərbaycana mənəviyyat gidi olmağa haqqı yoxdur. Bir kərə yüksələn bayraq bir daha enməz kəlamını böyüklərimiz rəqabətə bayrağı haqqında deməyib. Bu bizim Azərbaycandır. Biz Azərbaycan ismini bütün allarında sevirik. Siz beğenmişsiniz sizə. Rədd olun gedərlərsiniz. Necə ki getmişsiniz. Özünüzü xatırladıb, ürəyi bulandırmayın. Gedin özünüzə bir başqa Azərbaycan yaradın, başqa vətən tikin, artın, çoxalın, özünüz kimi viruslar, mikroblar doğub törədin. Üfumətinizi ölkəmizin havasını yığışdırın. Qeyrin imdadı kimdən istəyirsiniz? Kimin üzərində sanksiya istəyirsiniz? Hansı ölkə cəza istəyirsiniz? Mən bütün ziyalılardan, təhqir etmə deyə mənə tövsiyə verən axsaqqallardan, ağbirçəklərdən üzr istəyirəm. Amma axı mən bu insanların adlarını çəkməliyəm. Yaxşı, indi bütün bunlardan sonra mən ümum milliyə bir namus deməməliyəm, orduxana bir qeyrət deməməliyəm. Mən demirəm, siz deyin. Necə eləyim? Mən həyatımda çox eybəcərliklər, mənəvi kiflik və naqisliklər görmüşəm. Amma ana bacısının namusu, ismeti, atasının, babasının qeyrəti olan vətəni, mama rozalığa təğiril bas olmuş, ümum milli bəli, orduxan kimi xacələr, valla nadir nüsqələrdə beləsini görməmişəm. Adıma deyərlər ki, ay yoldaş, ay yoldaş, axı yaladığın yal özgənindir və bu özgə də Azərbaycanı, onun liderini tanıyır. Bu dövlət əməkdaşlığı sənin kimi qulağı kəsildən milyon dəfələrlə üstün tutur. Bəli, Emin Antimilli, Amerika Birleşmiş Ştatları bütün özünə müştəbihlik və dövlət xudbinliyinə baxmayaraq anlayır ki, enerji təhlükəsizliyi daha vacibdir. Nəinki sizin kimi gigiyenik təhlükəsizlik vasitələri. Bu ebəcərliyi özünüzə necə rəva bilirsiniz axı? Siz ana südü əməmsiniz, bəlkə bu vaxt yanınızı başqa səmir. Emin Orduxan, mən bugünə qədər dözürdüm və düşünürdüm ki, siz heysiyyətin, qururun ən aşağı yerinə sallanında birdən aylar və özünüzü də, soyadınızı da hiss edirsiniz. Amma siz nə qədir? Azərbaycana bir kol vermişdiniz. Doğrudan mı Azərbaycan aldığınız pula payını düzdür? Doğrudan mı dizinə qısılıb mərhəmət ümduqlarınızın sizdən bir dəfəlik vasitə kimi necə istifadə etdiklərini hiss eləmirsiniz? Yaxşı, tutaq ki, taxılanda hiss eləmədiniz. Bəs çıxarılanda Trumpın imzası girsin gözünüzə. Ədaləti sizə imzada axtarırsınız. Yaxşı axtarmıyor, amma əvvəl aparıb verin bu imzanı ekspertizəyə. Qoy görə bir qolun sahibinin... Mirşahin əməli başdı. Bütün dünyaya keçən bir ölkəni siz Azərbaycanı cəzalandırmağa çağırırsınız. Yaxınlarınızın başından bir türk əsiyi olanda tumanınızı başınıza çəkirsiniz. Amma kör gözlərinizlə görmüşsünüz ki, elə sığındığınız o boyda ölkə məhz bir dövləti başqa dövlətlə müttəfiqlik etdiyinə, sizin təbiriniz edilsə yaxın qardaş, dost, qohum olduğuna görə cəzalandır. Siz Azərbaycanı bir-iki xoşa gəlməz təsadüfə görə günahlandırırsınız ki, burada güya insanları siyasi əqidəsinə görə yaxın qohumlarından üz çevirməyə məcbur. Keçək Birləşmiş Ştatlardan törəyən başqa bir mutant. Əsas məsələyə. Birləşmiş Ştatlar Kongresinin Helsinki komissiyasında Azərbaycanla bağlı dinləmələr, daha doğrusu inləmələr olur. Bəli başdan deyim ki, məni bu komissiyanın sədrinin Salam, bir də hamıya salamlayıram. Olması da sana rahat eləmir. Erməni pərəsti, hindu sevərdi, qeydi, biseksualdır. Bunun da heç bir fərqi yoxdur. O boyda Trump-Vay qəzasından sonra bunlar hamısı təfərrüatdır. Mən tamam başqa mətəblərdən danışacaq. Bu, kongresdir, konkristdir, nə bilim, nə zibildir. Bura şikayət qusub qaytarır, emin milliyyətdir. Bu, mayaqlılar tipi məməllər səhəti olduq anlar. Onların vətənə xəyəndir. Bələri hansısa kongresdir? Hə, millət, hamıdan dönə-dönə üzr istəyirəm. Təki, bu kiçik. Salam, hər vaxtınız xeyir bir daha. Bugünkü verilişdə biz Mirşahinin növbəti belə deyək də, dırnaq arası jurnalist yaradıcılığını müzakirə edəcəyik. Onun küçə söhüşlərini və onun bu cür küçə söhüşlərinin müəllifinin İlham Əliyev olduğunu bir daha sizə ispat etməyə çalışacaq. Keçək isə
Bir şairini birbaşa dinləməyə. Da Azərbaycanla bağlı dinləmələr, daha doğrusu Ştatlar Konqresinin Helsinki mutant halət haqqında. Birləşmiş Ştatlardan törəyən başqa bir mutant halət haqqında. Birləşmiş Ştatlar Konqresinin Helsinki komissiyasında Azərbaycanla bağlı dinləmələr, daha doğrusu inləmələr olub. Bəli, başdan deyim ki, məni bu komissiyanın sədrinin hansısa kongresmen Chris Mris olması da sana rahat eləmir. Erməni pərəsti, hindu sevərdi, qeydi, biseksualdı. Bunun da heç bir fərqi yoxdur. O boyda Trump vay qəzasından sonra bunlar hamısı təfərrüatdır. Mən tamam başqa mətləblərdən danışacağım. Bu kongresdir, konkristdir, nə bilim, nə zibildir. Bura şikayət usul qaytaran. Mir Şahin və onun komandası, qeyri peşəkar komandaları, Emin Millinin, Orduxanın iştirak etdiyi kongresdə, brifingdə buna belə deyək də qiymət verərək adi elementar həmin brifingdən video görüntüləri tapıb tamaşaçıya təqdim etmir. Kongresmenlə danışır. Kongresin yerinə Avropa Parlamentində il yarım iki il bundan qabaq baş vermiş görüşdən video görüntülər göstərilir. Yəni Emin Millinin sağında oturan Ulrike Lunarchuk artıq heç Avropa Parlamentindən deyil, Avropa Parlamentinin vitse prezidentidir. Ayaqlılar tipi məməllər sinfi Orduxanla. Onların vətəndə Orduxana belələri hansısa kongresdə yoxlayır. Lap şeytan özündən belə fürsət diləməyə razı olarlar. Təki deyir ki, şeytandan nəsə diləməyə razıdırlar. Mirşahin həmin Mirşahidir ki, Heydər Əliyev o dünyaya məktub yazı Aynəz babanında deyirdi ki, ulu öndər rolu geri döndərdi. Yəni, Aynəsin məsələsini həll elə. İndi Emin Milliyə Allah edir. Bu kiçik, amma müsəlman dövlətlərinin ən sabiti, ən mütərəqqisi, ən dünyəvisi, ən yaxşısı gözdən salınsa. Bu adamcıq müsəlman dövlətlərinin kiçik müsəlman dövləti ən mütərəqqi, nə bilim, ən dünyəvisi. Ən dünyəvisi, ən yaxşısı göz. Amma müsəlman dövlətlərinin ən sabiti, ən mütərəqqisi, ən dünyəvisi, ən yaxşısı gözdən salınsın. Bu adam əgər Mirşahin elə bilir ki, ona lisenziyanı peyk yayımı üçün veriblərsə, əvvəla xatırlatmaq istəyirəm ki, Mirşahin, sənin lisenziyan səni bu matroşka kimi otuzdurublar oraya, peyklə yayımlanırsan, YouTube-lə yayımlanırsan, arada nə bilim, Morduxana söyürsən, Emin Milliyə sürürsən, tərbiyəsizlik edirsən. Və bir daha göstərsən ki, bax, bu söyüş müəllifinin əsas yaradıcıları məhz səni lisenziyanı verən və səni ora təyin edən, kukla kimi otuzduran prezident administrasiyası. Çıxlar xalqı, dövləti, onun rəhbərlərini şirkəbə bulaşdırmaqdan çəkinmirlər. Amma niyə axı? Mən Emin Millidir, antimillidir, nədir? Onun çıxışına xəcalətlə qulaq asdım. Bu adam xarici ölkədən öz doğma vətəninə cəza istəyirdi, tələb edirdi. Bunun oyanası yox deyə. Məni bağışlayın və indi eşidəcəyinizi də söyüş kimi qəbul eləməyin. Söyüş. Amma bu hərəkət kişilikdən deyil. Bu bir qeyrətlikdir, bu bir namusluqdur. Vətən anadırsa, bu öz anasını tənbih üçün, cəza üçün başqasına bağışlamaq, həvalə eləməkdir. İndi vətən anadırsa, Əmir Şahin, sən deyirsən ki, vətənə qarşı sanksiyalar çağırmaq kişilik deyil, bir qeyrətlikdir. Birincisi, bir qeyrət sən özünsən, ona görə yox ki, sən başqasına bir qeyrət deyirsən, ona görə ki, sən bir qeyrətsən sırf yalan danışmaq baxımından, milyonlarla insanları kölə yerinə qoyub başlayırsan alıqmaq. Birincisi orada nə Emin Milli, nə Orduxan, nə kimsə vətənimizə qarşı sanksiyaların tədbiqinə çağırmayıb. Onlar çağırıblar korrupsiyoner məmurlara qarşı və onların ailə üzvlərinə qarşı, vətənini istismar edən şəxslərə qarşı, korrupsiyonerlərə qarşı, diktatorlara qarşı və onların yaxınlarına qarşı sanksiya. Bunu çağırın. İkincisi, vətənin qanı içən diktatoruna qarşı sanksiya çağırmaq
Sənin kimi dediyin kimi bir qeyrətli deyil. Bir qeyrətli ana vətəni zorlayıb milli sərvətlərini talamaqdır bir qeyrət. Bax, bu bir qeyrətlik baxımından Azərbaycan hökuməti bir qeyrətdir. Keçək növbəti, məsələn, çünki onlar ana vətənimizi zorlayıb istismar edirlər. Neftimizi sorub, aparırlar xarici banklara yatızdırırlar. Xalqa isə bir zərrə qədər isə xeyir vermirlər. Yenə qulasa. Amma bu hərəkət kişilikdən deyil. Bu bir qeyrətlikdir, bu bir namusluqdur. Vətən anadırsa, bu öz anasını tənbih üçün, cəza üçün başqasına bağışlamaq, həvalə eləməkdir. Azərbaycanı korrupsiyada, rüşvətdə, ağlı qaralı min suçda günahlandıran rəzillər. Yəni siz anlamırsınız ki, hətta Azərbaycanın 10 milyonluq əhalisinin hamısı kütəvi şəkildə rüşvətə, korrupsiyaya bulaşarsa belə siz ona irad tutmağa haqqını artıq itirmisiniz. Çünki bu günahlardan, bu cinayətlərdən min dəfə ağırına siz batmısınız. Bu cinayətin adı vətənə xəyanətdir. Ən ağır günah budur, ən ağır cinayət budur. Dönərək siz erməni olmağı təhqir sayırdınızsa, bugün erməniyə oxşamağı təşviq edirsiniz. Hələ də başa düşə bilməmisiniz ki, ya, hər millətin, xalqın dövləti. Hey Mirşahin, Mirşahin, istedadlı jurnalistsən, sözləri də yaxşı tapa bilirsən, danışa bilirsən, dil zənginliyin var. Məsəl üçün, mən Azərbaycan dilində danışanda düşünürəm, çünki rus dilində fikirləşib Azərbaycan dilinə çevirirəm fikirlərimi və bir qədər yubanıram hərdən, amma sən kifayət qədər təcrübəli, peşəkar, jurnalist ola-ola özün də bu ah yalanları, böhtanları atmaqla nə qazanırsan? Həyatda qazana biləcəyi hər bir şeyi qazanmışsan, Mirşahin. Hər bir şeyin var idi. Yəni, malın da, sərvətin də, eşitdiyimə görə dəbdəbəli həyat tərzi sürürdün. Londondan tutmuş başqa Avropa şəhərlərinə qədər tez-tez müəyyən səbəblərə görə gedib gəlirdin. Səbəbləri indi o kişilik baxımından burada səsləndirmək istəmirəm. Yəni, özüm bilərdi. Amma bugün yenə də ortalığa gəlmək, çıxmaq şəxsən səni tanıyanlar vaxtı ikən rəhmətlik Çingizə görə sənə və aynəsə hörmət qoyan adamların hissləri ilə oynayıb sanki onları çaşdırmaq istəyirsən. Bax, buna görə Çingizin ruhu sənə qənim olsun. Bu eksklüzivliyi kimsəyə qəbul edə, kimsə etməyə bilər. Amma bununla barışmaq lazımdır. Eyni cinsizlərin nikahına xeyir-dua verən bir dəyərlər sistemini qəbul edən heç bir dövlətin Azərbaycana mənəviyyat qidi olmaq haqqı yoxdur. Bu qamafob çıxışlarımla, ay Mirşahin, eyni cinslərin nikahlarına xeyir-dua verən dövlət Azərbaycana ahal öyrətməyə mənəyə. Yəni, bu yenə də orta əsrlər, neandertal psixologiyasından malik olan bir qeyri-səmimi yalancısan. Birincisi, o qeyd elədiyin insanlar səni qədər, səndən də heç nəyini də fərqlənmir. Sənin olduğu hüquqların onlara da şamildir və durub bu cür danışmağın ən azından ona görə yanlışdır ki, sən pasportu başsan, pasportunda İngiltərə vizasından tutmuş ABŞ vizasına kimi hamısı doludur. Ora bura gedirsən, gəzirsən. Niyə gəzirsən? Get ki, nə? Hər gün başqa yerlərə getdir. Get İraqa get, Əfqanistana get. Başqa yerlərə get ki, amma sən gəzdiyin yerlər, əynivə geyindiyin kəstümlər, o qalstuklar məhz həmin
o İngiltərədə, Fransada, İtaliyada istehsal olunmuş bir mallardır. Üstəlik, dediyin o adamları gündə Prezident İlham Əliyev qəbul edir böyük təmtərahla və şəxsən bununla bağlı heç bir problem də yoxdur və bunu normal bir hal kimi qəbul etmək lazımdır. Bugün dövlət başçıları da var ki, sən dediyin cinsi azlıqlardır, qadınları da, kişiləri də, nazirləri də ki, gəlirlər Azərbaycanda nazirlərlə görüşürlər, onlar gedirlər, onlarla görüşürlər. 21-ci əsrdə bu barədə xüsusi vurğulama o Azərbaycan xalqının köhnə mentalitetini Orduxanına qarşı, Emin Milliyə qarşı, digərlərinə qarşı yönəltmək cılızlıqdır. Sən özünü gülünc mənbəyinə çevirirsən. Əgər bunu özün deyə bilmirsənsə, biz sən yer və deyəcəyik ki, bugün Elton John gündə gəlir İlham Əliyevlə görüşüb, medal alır. Fəxri ziyafətlər verirlər onlara. İlham Əliyev başqa yerlərə gedəndə ölkə rəhbərlərinə görüşündə orada heç kəs heç kəsdən soruşmur sənin cinsi orientasiyan nədir, sənin dinin nədir, sənin... Yəni ancaq səni kimi satılmış pigmeylərlə bu cür ucuz şovları cəlilirlər. Bir kərə yüksələn bayraq bir daha enməz kəlamını böyüklərimiz LGBT bayrağı haqqında deməyib. Bu bizim Azərbaycan. Böyüklərimiz, hətta Məhməd Əmin Rəsul adının adını çəkməyə belə qorxursa. Çünki sənə senzura bunu qadağa edir. Özünüzü xatırladıb, ürək bulandırmayın. Gedin özünüzə bir başqa... Buna bax, sözlər var. ...mağ haqqı yoxdur. Bir kərə yüksələn bayraq bir daha enməz kəlamını böyüklərimiz LGBT bayrağı haqqında dəyərlər sistemini qəbul edən heç bir dövlətin Azərbaycana mənəviyyat qidi olmağa haqqı yoxdur. Bir kərə yüksələn bayraq bir daha enməz kəlamını böyüklərimiz LGBT bayrağı haqqında deməyib. Bu bizim Azərbaycandır. Biz Azərbaycan ismini bütün hallarında sevirik. Siz bəyənmirsiniz sizə, rədd olub gedə bilərsiniz. Necə ki, getmişsiniz. Özünüzü xatırladıb, ürək bulandırmayın. Gedin özünüzə bir başqa Azərbaycan yaradın, başqa vətən tikin, artın, çoxalın. Özünüz kimi viruslar, mikroblar doğub törədin. Üfunətinizi ölkəmizin... Mikroblar. Mən yenə də Mir Şahini alçaltmaq, ləkələmək, köhnə şeyləri, amma bu mikrob sözünü və yaxud bakteriya, başqa bir... Yəni mikrob sözünü onun barəsində hazırki prezidentin dost doğmaca əmisi Cəlal Əliyev deyibdir. Yadınızdadır da nə deyibdir də Mir Şahin barədə. Mən o sözləri təkrar almaq istəmirəm, çünki hesab edirəm ki, o vaxtı belə Mir Şahin barədə, jurnalist barədə, hətta belə deyək də, bu cür satılmış jurnalist barədə akademik o cür sözləri dilinə gətirməməli idi. Yəni, ucuzluq idi. Mir Şahin də görünür ki, elə Cəlal Əliyevdən vaxtı ikən İlham Əliyevə şikayət elədiyi, amma bugün Cəlal Əliyevin leksikonundan aktiv istifadə edir. Mikroblar doğub törədin. Üfunətinizi ölkəmizin havasına yığışdırın. Görün imdadı kimi istəyirsiniz. Kimin üzərinə sanksi istəyirsiniz? Hansı ölkə cəza istəyirsiniz? Ölkəyə cəza istəmidir, Mir Şahin. İlham Əliyev və yaxın ətrafına korrupsionerlərinin hakimiyyəti artıq 25 ildir qanunsuz yolla əllərinə keçirib saxlayan korrupsionerlərə görür. Yəni, Azərbaycan Konstitusiyasında təsbit olunubdur. Çox gözəl ki, xalqa qarşı ən böyük cinayət məhz hakimiyyəti zəbt etməkdir. Uzurpasiya eləmək. Mən bütün ziyalılardan, təhqir etmə deyə mənə tövsiyə verən axsaqqallardan, abirçəklərdən üzr istəyirəm. Amma axı mən bu... Qurban Məmmədov deyir, Qurban Məmmədov ona nəsə deyir. Deyib ki, Mir Şahin söymə də. O deyilin üzr istəyir, maladis. İnsanların adlarını çəkməliyəm. Yaxşı, indi bütün bunlardan sonra mən Emin Milliyə bir namus deməməliyəm. Orxana bir qeyrət deməməliyəm. Mən deməm, siz deyəm. Necə eləyim? Mən həyatımda çox eybəcəliklər, mənəvi kiflik və naqə...
Mənə elə gəlir ki, bu mediada təzə bir stildir də. Yəni söyüş sömürsənsə sənə baxılır və Mirşayın sadəcə ola bilsin, istəyir ki, gündəmə gəlsin. Bu gün onun real televiziyasına it də baxmır. Və arada, məsəl üçün, bu gün atmacalar atır, Orduxanı söyür, malalayır, onu söyür, malalayır. Məcburiyyət qarşısında biz məcburuq ki, buna baxıb cavab verir. Və bu, bunun hesabına tanınır, dirilir. Ay, Mirşayın, türkü sən ki, türkü, köhnə türkü. İklər görmüşəm. Amma ana bacısının namusu, isməti, atasının, babasının qeyrəti olan vətəni, mama rozalığa təğirilbas olmuş, Emin Milli və Orduxan kimi xacələr, vallah nadir nüsqələrdir, beləsini görməmişəm. Adıma deyərlər ki, ay yoldaş, ay ya... Nadir nüsqələrdir, ay, nə deyir? Buyurun. Vallah nadir nüsqələrdir, beləsini görməmişəm. Emin Milli və Orduxan kimi xacələr, vallah nadir nüsqələrdir, beləsini görməmişəm. Adıma deyərlər ki, ay yoldaş, ay yaldaş, axı yaladığın yal özgənindir. Və bu özgə də azərbaycanlıq, onun liderini tanıyır. Bu dövlət əməkdaşlığı sənin kimi qulağı kəsikdən milyon... O lideri tanımaqla məsələsi ilə bağlı özgə yal məsələsini demək istəyirəm ki, tamamilə boş bir cəfəngiyyat burada danışır Mirşahin. Dəfələrlə üstü tutur. Bəli, Emin Antimilli, Amerika Birləşmiş Ştatları... Özü Trump'ı söyür, sonra deyir ki, Trump İlham Əliyevi tanır, şərəfsizdir. Bütün özünə müştəbəylik və dövlət xudbinliyinə baxmayaraq anlayır ki, enerji təhlükəsizliyi daha vacibdir. Nəinki sizin kimi gigiyenik təhlükəsizlik vasitələri. Enerji təhlükəsizliyi daha vacibdir. Nəinki sizi kimi gigiyenik təhlükəsizlik vasitələri. Çox pis, Mirşayın. Çünki sən bunu yenə də göstərirsən ki, Azərbaycan qərb dünyasında yalnız benzokolonka rolunu oynamaqdan başqa heç bir layiqli tərəfdaş rolunu yerinə yetirə bilmir. Və bunu özün də ispat edirsən, enerji təhlükəsizliyini. Yəni biz batareyaya da qoşublar, enerjimi sorurlar, amma xalq olaraq sual verməliyik ki, biz xalq olaraq, bax bu bizim enerjimiz, o İlham Əliyevdən tutmur, balaca şarika kimi, o şarikitləri olur, ya tuziklər, mirşahənlərə kimi, xalqa cavab vermirlər ki, yaxşı, bəs bu enerji təhlükəsidir, siz Avropa enerji təhlükəsi fərqli. Ha, biz Azərbaycan xalqının enerji təhlükəsizliyini də düşünün də. Və bizdən bu enerji alanda bizə xalqa nə verilir? Xalq axı gündə çıxır, binaların üstündə özünü atır, yandırır evin üstündə ana, üç uşaq anası, malizə tapıb, səfə tapıb bilmir. Uşaqları məhv edirlər, təhsil yox, qocası dolana bilmir. Orta yaşlısı dolana bilmir, təhsil yox, heç bir şey yox. Bu ebəcərliyi özünüzə necə rəva bilirsiniz axı? Siz ana südü əməmsiniz, bəlkə bu vaxt ananızı başqa səmir. Bax, hocam, ana söhüşlərinə keçir Mirşay. Və bu hocam rəzalətdir. Siz ana südü əməmsiniz, bəlkə bu vaxt ananızı başqa səmir. Emin Orduxan. Mən bugünə qədər dözürdüm və düşünürdüm ki, siz heysiyyətin, qürurun ən aşağı yerinə sallandığında birdən aylar və özünüzü də, soyadınızı da hifz eləyərsiniz. Amma siz nə elədiniz? Azərbaycana bir kolya deyişdiniz. Doğru da mı Azərbaycanı kolya deyiş? Bu Mirşahin niyə belə özünü yandırır, daha daşa çırpır ki, ay biz bunlar... Azərbaycan aldığınız tula payından ucuzdur. Doğru da mı dizinə qısılıb mərhəmət umduqlarınızın sizdən bir dəfəlik vasitə kimi necə istifadə etdiklərini hiss eləmirsiniz. Yaxşı, tutaq ki, taxılanı da hiss eləmədiniz. Buna bax, hə? Yəni, deyir ki, kim başa düşmürsə, bu deyir ki, yəni, bu tərbiyəsi... Yaxşı, tutaq ki, taxılanı da hiss eləmədiniz. Mərhəmət umduqlarınızın sizdən bir dəfəlik vasitə kimi necə istifadə etdiklərini hiss eləmirsiniz. Yaxşı, tutaq ki, taxılanda hiss eləmədiniz. Bəs çıxarlanda Trump'ın imzası girsin gözünüzə. Ədalətli siz o imzada axtarırsınız.
Trump'ın imzası girsin gözünüze. Şimdi ne boyda imzası var abi Trump? Yaxşı axtarmayın, amma əvvəl aparıb verin də bu imzanı ekspertizəyə. Qoy görək bu qolun sahibinin nəbzi necə işləyir. Bütün dünyaya ədalətsizlik treyningi keçən bir ölkəni siz Azərbaycanı cəzalandırmağa çağırırsınız. Yaxınlarınızın başından bir türk əsr. Bu Trump'ı arada bir göstərir, sonra Avropa parlamentindəki çıxışı göstərir ki, 2 illik bunu. Ay müşahin, bir bax da geç olmasa cəmaata təzə kadrları göstərir. Yolanda tumanınızı başınıza çəkirsiniz. Amma kör gözlərinizlə görmürsünüz ki, elə sığındığınız o boyda ölkə məhz bir dövləti başqa dövlətlə müttəfiqlik etdiyinə, sizin təbirinizcə desə yaxın qardaş, dost, qohum olduğuna görə cəzalandırır. Siz Azərbaycanı bir-iki xoşa gəlməz təsadüfə görə günahlandırırsınız ki, burada güya insanları siyasi əqidəsinə görə yaxın qohumlarından üz çevirməyə məcbur edirlər. Amma Amerika Birləşmiş Ştatlarının Rusiyaya, İrana görə cəzalandırdığı dövlətləri görmürsünüz. Onda gözləriniz üçün bir kör ərəb. Öncə Rusiyayla İran müdafiəçisinə çevrilir. Hətta türkləri də müdafiə edir. Trump'ın sanksiyalarına görün nətər geniş ürəkli. Qorxmaz olan. Ki, Ərəb baharını qaranquşlar yox, tamaqafqlar qanadlarında gətirir. Qarabağ davası aparmağa bir yeriniz çatmır. Ay Mirşahin, Qarabağ müharibəsinin aparmağa bir yeri Orduxanda yox, Emin Millidə də yox. İlham Əliyevdən soruşmaq lazımdır ki, onun o bir yeri var yoxsa jurnalistdən soruşdu. Şəxsən mən hesab edirəm ki, bax onun yoxdur, o bir yeri. Daha nə qədər demək olar ki, Qarabağ məsələsi həll olandək, siz həqiqətlə desəniz, mən bir jurnalist olaraq o doğrunu, həqiqəti bloklayacağım. Ona görə ki, yersiz həqiqət bəzən yalandan daha təhlükəlidir. Bugün... Niyə yersiz həqiqətdə, Mirşahin? Bax, sən o Qarabağı veriblər, oyunbazlıq ediblər. İndi də Qarabağı 24 ildə, 25 ildə başımızı çəkirlər ki, həbəs amanın günü də lazım olarsa həll edər. Həll eləsin də, yəni bugün heç kəs qarşısında durmur ki İlham Əliyevin, geçsin həll eləsin. Sən də həll elə, hamımız birlikdə həll elə, amma eləmirsiniz. Çünki Qarabağ münaqişəsi bugün hakimiyyətə, orduya, köhnə, iylənmiş, poxlu silahları alıb, yerini isə korrupsiya makinasiyaları ilə doldurub, öz xeyirlərini güdməkdir. Baxaq görə dərc nə deyir, demişdir. Müstəqil dövlətliyini qorumalıdır. Bu bir gün olacaq, bir il olacaq, bir əsr olacaq, vacib deyil. Dövlət maşını öz yoluyla gedir. Ətrafda bu qədər uçurum, bu qədər təhlükələr, bu qədər karvan basan quldurlar, quldurbaşlar var. Amma avtomobil yüksək peşəkarlıqla idarə olunur. İlham Əliyev deyir, avtomobil yüksək peşəkarlıqla idarə olunur. Ha, avtomobil deyil, dövlət. Bugün Azərbaycanı, Aymir Şahin, o sən dedin avtomobilə, eşşi arabasına döndürən İlham Əliyevdir. Belinə minib çapır, nə tər istəyir. Bilmir, bunu nə vaxta kimi çatacaq, elə bilir ki, şeydir də, yəni hava ilə istəyir. Birdən-birə siz ortaya demagogik bir ritorika atırsınız. Axı bu maşın nə qədər eyni şəxs idarə edə bilər? Bir az da bir sürəkdə. Yorulmuşuq eyni adamla. Cəhənnəmə yorulmuşuz, gör də üstəlik. Mirşahin güldü, hə, belə cəhənnəmə yorulmuşuz. Ay Mirşahin, arada bir yaxşı zarafat yumrusu var. İlham Əliyevin de arada bir yumrusu var. Yoxsa ki, bu biraz istedadlı jurnalistdir. Bunu, amma çox götə girən sənə Mirşahin. Eyni şəxs idarə edə bilər. Biraz da bir sürəkdə yorulmuşuq eyni adamla. Yaman deyirsən, hə. Lələ. Baxaq görə dərşi nə onu. Cəhənnəmə yorulmuşuz, gör də üstəlik. İndi siz maşın sürmək istəyirsiniz deyə bir sükan arxasına günəşi küləş, sağlamız sağmal oxuyan bir naşını otuzdurmalıyıq. Orduxanlar, sizin qohumlarınız sizdən ona görə imtina etmirlər ki, onları kimsə buna... Yəni deyir ki, Orduxan,
Maşın sürənməyəcəksən bir də. Yəni, rola səni bıraxan yoxdur. Zorla təhrik edir. Onlar doğrudan sizin kimi xain və düşmənlərlə eyni nəsildə bundan sonra təmsil olmaq istəmirlər. Məni cinatdan mindirməyin. Bilirsiniz ki, boşuna danışmıram. Faktlar gözünüzü çıxaracaq qədər çoxdur. Realtı bir... Ha, hansı faktlar? Çıxart da nə, ay Mirşahin, biz də görək. Sən də balıq hafiz kimi, bax, faktlar məndə çoxdur, göstərəcəm, eləyəcəm. Millətin başına hörü-hörüsən. Basma da. Gözünüzü çıxaracaq qədər çoxdur. Gözünü çıxaracaq. Birbaşa yayımda sizə müraciət etmək istəyən yerlərinizdən, yaxınlarınızdan gözünüzü çıxaracaq qədər çoxdur. Real TV vasitəsilə birbaşa yayımda sizə müraciət etmək istəyən yerlərinizdən, yaxınlarınızdan şəxsən mən xahiş eləmişəm ki, sussunlar. Sizə görə özlərini biabır etməsinlər. Hayır. Mənim prioritet Azərbaycandakı rejimdir. Ermənistandakı yox deyə satqın, xain bəyanatlar verən antimilli emirlər gələn bazar günü siz görmədiyiniz, təsəvvür etmədiyiniz bir efir görəcəksiniz. Və buna görə sizə qibt eləmirəm. Hansı ölkədən, hansı təyyarənin yük yerində nisbətən iri ölçülü köpəklər üçün nəzərdə tutulmuş, nəfəs almaq üçün hava oynaması imkanlarına malik olan xüsusi çamadanda, kimin hansı diplomatın zəmanəti altında, hansı ölkəyə və necə uçması, uçurulması barədə prosesi şəxsən icra edən şəxslərlə müsahibə istəyirsiniz? Yadan çıxarmayın. Mən düşmənə aman verəcək qədər rəhmdil deyiləm. Ay Mirşahin, ay Mirşahin. Mirşahin, yaman dırıldadın. Sizə qibt eləmirəm. Hansı ölkədən, hansı təyyarənin yük yerində bu gələn bazar günü anons verdi, yəni antimillər gələn bazar günü. Siz o reke jurnalistlər olur arada bir ki yazır ki sabah bizim buraxılışımızda filan rayonun əxlaqsızlıq yuvası göstərdi. Ortalıqda bir şey görsə göstərdi. Şəxsən mən xahiş eləmişəm ki, sussunlar. Sizə görə özlərini biabır etməsinlər. Mənim ötürü prioritet Azərbaycandakı rejimdir. Ermənistandakı yox deyə satqın, xain bəyanatlar verən antimilli emirlər gələn bazar günü siz görmədiniz, təsəvvür etmədiyiniz bir efir görəcəksiniz. Və buna görə sizə qibt eləmirəm. Hansı ölkədən, hansı təyyarənin yük yerində nisbətən iri ölçülü köpəklər üçün nəzərdə tutulmuş, nəfəs almaq üçün hava oynaması imkanlarına malik olan xüsusi çamadanda, kimin hansı diplomatın zəmanəti altında, hansı ölkəyə və necə uçması, uçurulması barədə prosesi şəxsən icra edən şəxslərlə müsahibə istəyirsiniz? Yadan çıxarmayın. Hayır, göstər də, nə baxa. Aman verəcək qədər rəhmdil deyiləm. Nəysə, bu Mirşahinin növbəti... Bu istifadə etdiklərini basıb bağlamalarıdır. Ey Mirşahin, Mirşahin. Görək millət nə yazır, Hafiz Azizov demiş, bu iki yüzlü tras cadıdır. Ey Qarabağ ermənilərlə Rusla arası deyilən vaxt. Bu nədir? Mirşahin niyə ciddiyə alırsınız? Onu bu qədər zaman ayırmaq mənasızdır. O artıq ölüb çoxdan danışan zombiləşmiş, illaşdırılmış dvaynikidir. Yaxşı yazdı belə günlərə Canaliyev. Tez su bastı buranı Fatih yazıb. Haranı bax. Mirşahin bir yerinin Hüseyin Əzizoğlu, Mirşahin hansı şort adamlar? Fatih yazır ki, bu zada girən deyil, kişi fahişəsindir. Ay, ay, ay. Miriş üzü bilir ki, qatıqlayır. Nəysə, millət, gəlin indi bir daha bu mirişi qoyaq, amma səhsiz də belə it hürsün, biz isə danışaq. Deməli, bu Mirşahinin vaxtı ki, var ha.
Bu Mir Şahinin vaxtı əslində qalsa çox bir kimsə deyə bilər ki, mənasız verilişdir. Ümumiyyətlə bunu nəyə müzakirə edirsə, müzakirə ona görə eləmək lazımdır ki, Mir Şahin elə belə boş yerdən pırtlayıb çıxmayıb da bu seçkilər öncəsi. Çünki artıq insanlar ənənəvi televiziyaya az baxdıqları üçün çalışırdılar ki, hökumətdəkilər fikirləşsinlər ki, neynəyək, necə eləyək, təzə bir sima eləyək ki, məsəl üçün, aynəsi bağlayanda mən sizə səmimi bir şey deyim, nə qədər aynəsi satqın olsa da, son illərin aynəsi kifayət qədər belə deyirsiniz ki, deyə bilərik ki, hökumətə layiq bir televiziyaya çevrilsə də, xalqın qəlbində haradasa bir inam qalırdı. Kimisə kanalizasiyası damı üstünə, başına gələndə zəng vururdular, bunlar gəlib yaxşı pis çəkirdilər. Lakin bu aynəsi qapadanda bu Türkiyədəki hadisələrdən sonra birdən-birə məhz YouTube-dakı sıçrayış, yəni onlayn kontentin baxışı, yəni insanlar televiziyaları bir dəfəlik dayandırıblar, baxmayıblar və gəliblər YouTube-a bizi kimi, belə deyək də, qeyri, belə deyək də, peşəkar televiziya kontentini yaradan insanlara baxmaq. Yəni, mən özüm də bugün özümü peşəkar saymıram bu sayədə, çünki peşəkarlıq üçün sərmayələr lazımdır, böyük pullar lazımdır, treninglər lazımdır. Yəni, biz bugün necə bacarırıq, elə də danışırıq. Yəni, amma məhz aynəsin bağlanması onlayn kontentin artımına gətirib çıxartdı. Yəni, məhz aynəs bağlandıqdan sonra bir dəfəlik olaraq insanlar o televiziyaları zibilxanaya tulluyub, başlayıblar bizləri YouTube vasitəsilə izləməyə, Facebook Live vasitəsilə izləməyə. Və bugün Mir Şahin əslinə qalsa yenə də bu cür cılız çıxışla özünü də gündəmə gətirmək istəyir. O, PR-ı ən azından yaxşı bilən birisidir. Bilir ki, Orduxanı bugün ondan daha çox tanınırlar. Bugün kimsə reklam olmağa qabağa düşmək istəyirsə, hətta Orduxana söz atır, nə bilim, bu olur, olur. Qaldı ki, Avropa parlamentində keçirilən 2 il bundan qabaqki tədbiri ABŞ-da göstərilən tədbir adı ilə insanlara sıramaq görünür ki, hətta bax, bu boyda pullarla bir keyfiyyətli bir məhsul ortaya qoya bilmir bu Mir Şahin. Nəyə görə bugün danışır? Yenə də demişik ki, bugün, misal üçün, Vahid Naxış da gedib öz işinin dalıyca artıq Azərbaycandan əlini üzüb, eşitdiyimə görə Avropada haradasa özü üçün Aralıq dənizi sahilində ev tikir. İstəyir meditasiya ilə məşğul olsun orada, dənizə, okeana baxıb, belə deyək də, səbir kəsasını tənzimləsin. Mir Şahin isə Azərbaycanda qalıb və bugün hökumətin, belə deyək də, uğurladığı və insanları yenə də çaşdırmaq istədiyi bir Real TV adında girdirmə, fake yayımı ilə və onlayn YouTube vasitəsilə yayımlanan bir televiziya yaradıblar. Aynəsçiləri də yığıblar ora. Nəyə görə fake televiziyasını yaradıblar? Ona görə də səbəbin biri də buydu ki, bugün onlar onlayn məkanda, YouTube yayımında kifayət qədər hökuməti deyirəm, geriyə addımlar atıblar və uduzurlar faktiki olaraq bizə bu müstəvidə və gedib hökumətin o baş bilənlərə deyirlər ki, kişilər, bax, ham individuacı İskəndərlidən tutmuş digər onlayn televiziyalarına, fərdi onlayn bloqlara baxırlar. Neynək, neynəməyək? Deyirlər ki, gəlin alternativ tənqidi bir kanal açaq. Nə kanalı? Məsəl üçün, Respublikaçı Alternativ Hərəkatının
adını uğurlayaq, götürək Real TV qoyaq və insanlar çaşsın ki, elə bilsin ki, hə, bax, bu görürsün, realçılar üçün də bir televiziyadır atdılar, artıq ki, heç bir əlaqəsi yoxdur və yayımı da nəyə görə PEYK-də başlayırlar eləməyə? Çünki bugün PEYK-də də, məsələn, yayımlanan Azərbaycan saatı Turan televiziyası var ki, Azadlıq qəzetinin qurucusu, qurucuları və təsisçiləri bugün bu PEYK televiziyasını çabalaya-çabalaya ərsiyə gətiriblər və daimi 24 saatlik PEYK vasitəsilə Azərbaycana yayım edilir. Və bu PEYK auditoriyasında yavaş-yavaş itirdikləri üçün dedilər ki, qoy biz də bir şey edək və cəmiyyəti, o Orduxan sevənləri, Vidadi İskəndərlinin tamaşaçılarını, Meydan televiziyasının, Obyektiv televiziyasının, digər onlayn müstəqil, müxalif yönümlü televiziyaların kontentini və yaxud kontent yaradıcılarını söyməklə auditoriyamızı özümüzə çəkək. Yəni, bu növbəti bir PR addımdır, amma çox ucuz bir addımdır. Mirşahin, misal üçün, həmin Mirşahin unudub ki, demək ki, ay, deyir ki, bax, vətənini satırlar, bu bir qeyrətlikdir. Yenə də bildirmək istəyirəm ki, ən böyük bir qeyrətlik öz vətənini zorlayıb, milli sərvətlərini talayıb, darmadağın edib, xalqıva qarşı düşməni siyasət yeritməkdir. Bax, budur bir qeyrətlik. Və bu bir qeyrətliyin, siyasi bir qeyrətliyin başında hakimiyyətdəkilər, yəni bu Mirşahinin müdürləri dururlar. Mən nə Emin Milliyə, nə Orduxana, nə digər şəxslərə ictimai vəkil eləmirəm. Sadəcə faktları konstatasiya edirəm ki, Mirşahin ağ yalan danışır və çoxları gözləyirdi ki, bəlkə bu PEYK yayımı ilə bağlı hansısa yeni bir təşəbbüs biz görəcəyik, amma biz görürük ki, söyüşlədən başqa heç bir şey görmürük. Bəzən vaxtıkən o kobud, sərt sözlər işlədən Etibar Hüseynov var idi, lider TV-də. Bu yaxınlarda onunla hansısa debatda iştirak eləmişəm, 3 mayda deyəsən. Hətta Etibar Hüseynovun Mirşahin qədər bugün, belə deyək ki, Mirşahinin zamanının Etibar Hüseynovuna çevirmək istəyir. Amma hətta Etibar Hüseynov o vaxtı liderdə bugün Mirşahinin istifadə elədiyi leksikondan istifadə eləmirdi. Və Mirşahinin bugün danışmaları hətta Balıq Hafizdən, Hafiz Hacıyevdən belə səviyyəsiz şəkildə danışmağı onu göstərir ki, ay Mirşahin, sən öz adıvınla, o belə deyək də, adıvı yaxşı pis bir media, adın media asosiasiyalar yaradar. Sıravi bir Azərbaycanda ki, səni hesab edilir ki, sən bəlkə azadlıq carçısısın, bəlkə rayonda hələ fikirəşən, Mihamin Mirşahin, Mirşahin. Amma sən kimsən, sənin qiymətini cəmiyyət geç-tez verəcəkdir. İndi tanınmaq istəyirsən, görürsən, biz də səni tanıdırıq, səni iç üzüvü, iç alatıbı cəmaata açıb göstərir. Amma səni, mən qınamıram, sənin böyüklərin odur ki, yəni İlham Əliyev bugün küçə söhüşləri ilə az qala müxalifətə açıq şəkildə 25 illik ki, 25 illik yox, yəni artıq 16-cı ildir ki, İlham Əliyev elə uşaq kimi yağış yağdırır, qarğış yağdırır ki, bunlar belə edilər, AXCP müsavat hakimiyyəti belə elədi, elə elədi, antimilli ünsürlər, nə bilim, qərbdən maliyyələşənlər. Bu nağıllarla hara sən gedirsən, hələ də bizə aydın deyil. Şərhlərə baxmaq yenə istəyirəm, dostlar. Bir 10 dəqiqə də hələ danışacaq, sonra mən sizi tərk edəcəm. Görün, mənə nə şərhlər var. Baxaq, görək.
Burada kimlerse şerlerde yazdılar. Mir Şahin'e yüzden aldılar. Koşullar. Hay el cemaat. Yani Mir Şahin'in seviyesine gelinilmeye. Yani bu cür sövmeye. Çok dözümsüzlüğü biri yazır ki, seni kimi halk düşmanını diri diri yandırmak lazım. Partizan öncelik. Jurnalisti, hatta Mir Şahin kimi yaltağı yandırmak olmaz. Dostlar, dözümlü olmalısın. Fatih yazır ki, kurucusu Rəsulzadə Cumhuriyeti Azərbaycana azadlıq. Yani Mir Şahin hatta öz telekanalında Mir Azərbaycanın kurucusu ve ADER'in önünde, belə deyək de, ön sıralarında duran Azərbaycanın tarixi şəxsiyyəti Məmməd Əmin Rəsulzadənin belə adını çəkməyə özünə borc bilmir. Arsenal yazır ki, Hüseyin Əzizoğlu, Mir Şahin və Ata Abdullah firməyə başlayıblar. Fatih deyir ki, müxalif gənclərini söyməklə reytingi yığır Mir Şahin. Tamamilə doğru deyirsiniz. İndi bu reytinglərin nə müxalifətdə kimisə söyməklə reyting yığmaq düz deyil, nə də iktidardan. Yəni keçsiz bu tez yığılan reyting tez də buxarlanıb gedir. Rauf yazır, trollar girmir, görəsiz deyəsən pullar. Trollar bilirsiniz, yəni seçkilərə qədər lazım idilər trollar, ona görə indi vəziyyət pisdir. Bak, biri yazır ki, bunu itin balası kimi nə çırparam? Bak, əziz demokrasiya carçıları, əgər kimsə sizin xoşunuza gəlməyən sözü danışırsa belə, Mir Şahin də söyürsün, ehtiyac yoxdur kimsə döymək, siz dözümlü olmalısınız, siz onu sözlə cavab verməlisiniz, ondan söz güləşdirməlisiniz, qol yox. Yine yazan nesi var mı? Biri yazır ki, çok mövzuya ait olmayan şerler de var. Onları okumak bir kadar çetinlik çekirim ama bu propagandayla bağlı yekunda onu demək istəyirəm ki, biz Mir Şahin kimi jurnalistlərin çıxışlarını çox görəcəyik və görürük ki, bugün də bu məsələ davam edir. Bir daha xüsusi vurğulamaq istəyirəm ki, dəyərli dostlar, sonda eşitməyənlər yenə də bax bu tərbiyəsizin danışdıqlarını sizlərin diqqətinizə çatdırıram. Baxaq, leksikondakı istifadə elədiyi bu biabırçılıqları və yavaş-yavaş şərhlərə baxaq. Görək, maraqlı nəsə olsa. SİNKA komissiyasında Azərbaycanla bağlı dinləmələr, daha doğrusu, statlardan törəyən başqa bir mutant halət haqqında. Birləşmiş Ştatlar Konqresinin indi isə Birləşmiş Ştatlardan törəyən başqa bir mutant halət haqqında. Birləşmiş Ştatlar Konqresinin Helsinki komissiyasında Azərbaycanla bağlı dinləmələr, daha doğrusu inləmələr oldu. Birincisi, ay Mir Şahin, ay Bisavad, ay Kalxoz. Həmin kongresdə dinləmələr keçməmişdi. Həmin kongresdə briefing keçirir. Və briefingi keçirən 3 vətəndaş cəmiyyəti fəal olub. Yəni, və sən bugün bu briefingə dinləmə deyib və dinləmə iştirakçısını bu cür ucuz söyüş söyməklə ona görə söyürsən ki,
Çünki orada heç bir dərəcədə kongresmen çıxış, orada bir kongresmen çıxış eləsə, sən bu gün danışanda sabahların səni itin dalına soxub çıxardacaqlar. Deyəcəklər ki, sən filan kəsə söz atırsan, nə bilim, onu aşağılayırsan, səni elə siyahlara salacaqlar ki, o Rusiyanın o propaganda, dezinformasiyanın başında duran o Salavyovlar var, nə bilim, digər jurnalistlər var, sanksiyasız, nəinki ABŞ-a, hətta o sənin sevimli Böyük Britaniya və Avropaya belə ayaq basa bilməyəcəksən. Sənin dalın yanır ki, gec-tez o sanksiyalara səni kimi balaca tulalar da düşəcəkdir. Bəli, başdan deyim ki, məni bu komissiyanın sədrinin, hansısa kongresmen Chris Mris olması da sana rahat eləmir. Erməni pərəsti, hindu sevərdi, qeydi, biseksualdı, bunun da heç bir fərqi yoxdur. O boyda Trump Vayr qəzasından sonra bunlar hamısı təfərrüatdır. Mən tamam başqa mətləblərdən danışacağım. Trump'ı da bunlar söylər, ona görə ki, Trump İlham Əliyevi təbrik edir, vay bilə. Kongresdir, nə bilim, nə zibildir. Bunlar hətta Formula 1-də, Formula 1 zamanı onların vətənə eləmədilər tənbəllik, götürüb Trump Tower'ı da yandırıblar ki, bu kiçik, göstərsinlər ki, Müslüman dövlətlərinin ən sahibi, İlham Əliyev səndən narazıdır. Sən onu yaxşı təbrik eləmirsən, amma sənə görə kirkaba bulaşdırmaqdan çəkilir. Ziyanı, Ziya Məmmədovu çıxardı. Mən emin millidir, anı millidir, nədir? Onun çıxışına... Trump Tower'dan Trump sözünü söhtürüb, yəni sanki güya məlaqələr... Xarici ölkədən öz cəza istəyirdi, tələb eləyirdi. Pozublar. Yox deyə. Məni bağışlayın. Amma bütün bunun müqabilində İlham Əliyevi təbrik etməlidir. Amma bu hərəkət deyil. Bu bir qeyrətlikdir, bu bir namusluqdur. Vətən anadırsa. Bu öz anasını tənbih üçün, cəza üçün başqasına bağışlamaq, həval eləməkdir. Azərbaycanın korrupsiyada. Deməli, bir daha bu Mirşayənin qeyrət damarının tutulmasını danışmaq istəyirəm. Rüşvətdə, ağlı qaralı min suçda günahlandıran rəzillər. Yəni siz anlamırsınız ki, hətta Azərbaycanın 10 milyonluq əhalisinin hamısı kütəvi şəkildə rüşvətə, korrupsiyaya bulaşarsa belə siz ona irad tutmağa baxın. Deyir ki, hətta millət başdan ayağa rüşvətə bulaşarsa, buna biz heç nə eləməyik. Mühacirlər susmalı. Birincisi, ay Mirşahənd, ay bala, ay xala, ay oğlan, ay müəllim, ay bəy, nə sər istəyirsən, sənə belə də müraciət edir. Sən heç kəsə ağıl öyrədə bilməzsən. Sən bir bax kənarı və düşün günə, konstitusiyamızı oxu günə ki və bil günə ki, insan haqları bu və digər ölkənin daxili işi problemi deyil. Əgər kimsə xalqın qanını içirsə, dəvədən yekə həmişə fil var. Və bu filə də deyilər ki, bu dəvə xalqın qanını içir, bunu bir durdurun. Və o fil dəvəni durdurur. Cinayətlərdən min dəfə ağırına siz batmışsınız. Bu cinayətin adı vətənə xəyanətdir. Ən ağır günah budur, ən ağır cinayət budur. Dönədək siz erməni olmağı təhqir sayırdınızsa, bugün erməniyə oxşamağı təşviq edirsiniz. Hələ də başa düşə bilməmişsiniz ki, ya, hər millətin, xalqın, dövlətin özünə məxsusluqları var. Bu eksklüzivliyi kimsəyə qəbul edə, kimsə etməyə bilər. Amma bununla barışmaq lazımdır. Eyni cinsizlərin nikahına xeyir-dua verən bir dəyərlər sistemini qəbul edən heç bir dövlətin Azərbaycana mənəviyyat qidi olmaq haqqı yoxdur. Bir kərə yüksələn bayraq bir daha enməz kəlamını böyüklərimiz LGBT bayrağı haqqında deməyib. Bu bizim Azərbaycandır. Biz Azərbaycan... Deməli, bu LGBT bayramı, bayrağı barədə danışır, nə bilim elə danışır. Ay millət, onu biləsiniz ki, bu Mirşahin kimi savadsız, savadlı da əslindən qalsa, özünü belə də gizliyə, pseudopatriotluğa vurur ki, Azərbaycan Avropa İnsan Haqları Konvensiyasını həmin o Mirşahinin ulu öndəri tərəfindən qəbul olunub, onun xahişi ilə Azərbaycan Avropa Şurasına üzv olub və ratifikasiya edib bu sənədi. Bu sənədə də konkret göstərilib ki, bütün üzv olan
ölkələr üçün Avropa İnsan Haqları Konvensiyası mütləq bir sənəddir. Və sənin bu dəyərləri İlham Əliyevdən qabaq Heydər Əliyev qəbul edir. Və o vaxtı qəbul edib ki, onun oğlu İlham gedib Avropa Şurasında həmin dəyərləri müdafiə edirdi, səslər verirdi, deyirdi ki, hə, biz qurban olaq bu Avropa dəyərləri. İndi İngiliz qalstukunu, fransız pencəyini geyinib həmin fransızlara, ingilislərə qərb sivilizasiyasına atmaca atırsın. Amma bank hesabların, villaların, digər mülklərin hamısı qərbdədir. Bəyənmişsiniz sizə, rədd olub gedə bilərsiniz, necə ki getmişsiniz. Özünüzü xatırladıb, ürəyi bulandırmayın. Gedin özünüzə bir başqa Azərbaycan yaradın, başqa vətən tikin, artın, çoxalın, özünüz kimi viruslar, mikroblar doğub törədin. Üfunətinizi ölkəmizin havasına yapışdırın. Görün imdadı kimdə istəyirsiniz. Kimin üzərinə sanksı istəyirsiniz? Hansı ölkə cəza istəyirsiniz? Mən bütün ziyalılardan, təhqir etmə deyə mənə tövsiyə verən axsaqqallardan, ağbirçəklərdən üzr istəyirəm. Amma axıların insanların adlarını çəkməliyəm. Yaxşı, indi bütün bunlardan sonra mən ümum milliyə bir namus deməməliyəm, orduxana bir qeyrət deməməliyəm, mən demirəm, siz deyin. Necə eləyim? Mən həyatımda çox eybəcərliklər, mənəvi kifliklər, ana bacısının namusu, ismeti, atasının, babasının qeyrəti olan vətəni, mama rozalığa təğiril bas olmuş, ümum milli və orduxan kimi xacələr, valla nadir nüsqələrdir, beləsini görməmişəm. Adıma deyərlər ki, ay yoldaş, ay yaldaş, axı yaladığın yal özgənindir. Və bu özgə də Azərbaycanı, onun liderini tanıyır. Bu dövlət əməkdaşlığı sənin kimi qulağı kəsikdən milyon dəfələrlə üstün tutur. Bəli, emin antimilli. Amerika Birləşmiş Ştatları bütün özünə müştəbihlik və dövlət xudbinliyinə baxmayaraq anlayır ki, enerji təhlükəsizliyi daha vacibdir. Nəinki sizin kimi gigiyenik təhlükəsizlik vasitələri. Bu ebəcərliyi özünüzə necə rəva bilirsiniz axı? Siz ana südü əməmsiniz, bəlkə bu vaxt ananızı başqa səmib? Emin Orduxan. Mən bugünə qədər dözürdüm və düşünürdüm ki, siz hissiyyətin, qürurun ən aşağı yerinə salınanda birdən ayılar və özünüzü də, soyadınızı da hifz eləyərsiniz. Amma siz nə elədiniz? Tərbiyəsiz. Azərbaycana bir kolya deyişdiniz. Doğrudan mı Azərbaycan aldığınız tula payından ucuzdur? Doğrudan mı dizinə qısılıb mərhəmət umduqlarınızın sizdən bir dəfəlik vasitə kimi bu, necə istifadə etdiklərini sizləmişsiniz? Azərbaycan sözünü... Yaxşı, tutaq ki, taxılanda hissələrdir. Qarışdırır. İmzası girsin gözünüzə. Ədaləti siz o imzada axtarırsınız. Yaxşı axtar ne? Ədalət yox. İlham Əliyev elçi göndərmişdi ki, bir ayda Trumpa yalvarır ki, qadan alın, bir məktubdan zaten bir şey eləyin ki, mən qəbul olunum da siz tərəfiniz. Vəl aparıb verin də bu imzanı ekspertizəyə. Qoy görə bu qolun sahibinin nəbzi necə işləyir? Bütün dünyaya ədalətsizlik treyningi keçən bir ölkəni siz Azərbaycanı cəzalandırmağa çağırırsınız. Yaxınlarınızın başından bir tük əsiyi olanda tumanınızı başınıza çəkirsiniz. Amma kör gözlərinizlə görmürsünüz ki, elə sığındığınız o boyda ölkə məhz bir dövləti başqa dövlətlə müttəfiqlik etdiyinə, sizin təbirinizcə desə yaxın qardaş, dost, qohum görə cəzalandırır. Siz Azərbaycanı bir iki xoşa gəlməz təsadüfə görə günahlandırırsınız ki, burada güya insanları siyasi əqidəsinə görə yaxın qohumlarından üz çevirməyə məcbur edirlər. Amma Amerika Birləşmiş Ştatlarının Rusiyaya, İrana görə cəzalandırdığı dövlətləri görmürsünüz. Onda gözləriniz üçün bir çox ərəb mahnısı var. Onda anlayacaqsınız ki, ərəb baharını qaranquşlar yox, tamaqafqlar qanadlarında gətirir. Qarabağ davası aparmağa bir yeriniz çatmır. Axı, daha nə qədər demək olar ki, Qarabağ məsələsi həll olunan dək, siz həqiqət də desəniz, mən bir jurnalist olaraq o doğrunu, həqiqəti bloklayacağım. Ona görə ki, yersiz həqiqət bəzən yalandan daha təhlükəlidir. Piramida deyir ki, müşahidə soruşmaq lazım ki, sən öz yalanı yalanırsan. Azərbaycan müstəqil dövlətini qorumalıdır. Bu bir gün olacaq, bir yıl olacaq, bir əsr olacaq, vacib deyil. Dövlət maşını öz yoluyla gedir. Ətrafda bu qədər uçurum, bu qədər təhlükələr, bu qədər arvan basan, quldurlar, quldur başlar mı? Amma avtomobil yüksək peşikarlıqla idarə olunur. Və birdən-birə siz ortaya demagogik bir ritorika atırsınız. Axı bu maşın nə qədər eyni şəxs idarə edə bilər? Bir az da biz sürəkdə yorulmuşuq eyni adamla. Cəhənnəmə yorulmuşuz, qorada üstəlik. İndi siz maşın sürmək istəyirsiniz deyə biz sükan arxasına günəşi küləş, sağlamız sağmal oxuyan bir naşını otuzdurmalıyıq. Orduxanlar, sizin qohumlarınız sizdən ona görə imtina etmirlər ki, onları kimsə buna zorla təhrik edir. Onlar doğrudan sizin kimi xain və düşmənlərlə eyni nəsildə bundan sonra təmsil olmaq istəmirlər.
məni cinatdan indirməyib. Bilirsiniz ki, boşuna danışmıram. Mirşahinin nömrəsini atıb. Gözünüzü çıxaracaq qədər çoxdur. Azad fikir vasitəsilə. Birbaşa yayımda sizə müraciət etmək istəyən yerlərinizdən, yaxınlarınızdan şəxsən mən xahiş eləmişəm ki, sussunlar. Sizə görə özlərini biabır etməsinlər. Mənim realitet Azərbaycandakı rejimdir. Ermənistandakı yox deyə satqın xain bəyanatlar verən antimilli emirlər gələn bazar günü siz görmədiniz, təsəvvür etmədiyiniz bir fikir görəcəksiniz. Və buna görə sizə qift eləmirəm. Hansı ölkədən, hansı təyyarənin yük yerində nisbətən iri ölçülü köpəklər üçün nəzərdə tutulmuş, nəfəs almaq üçün hava oynaması imkanlarına malik olan xüsusi çamadanda, kimin hansı diplomatın zəmanəti altında, hansı ölkəyə və necə uçması, uçurulması barədə prosesi şəxsən icra edən şəxslərlə müsahibə istəyirsiniz? Yadan çıxarmayın. Mən düşmənə aman verəcək qədər rəhmdil deyiləm. Ay, Miriş, Mirişsən, nəsən, haram. Bir işləklərdən bir xayiş olacaq, bir özümüz-özümüzü, qıraq işlək səsimiz gəlsin! Şimdi o. Heydər Əliyev fondunun təşəbbüsü ilə Bakı Marafonu 2018 keçirildi. Küləyə qalib gəl şüarı altında keçirilən Bakı Marafonu ardıcıl 3-cü ildir ki təşkil olunur. Yarış dövlət bayrağı meydanından start götürüb və Bakı Olimpiya stadionuna qədər 21 kilometr məsafəni əhatə etdi. Təxminən 1 saatdan sonra Bakı Marafonuna start veriləcək və 18 min iştirakçı qeydiyyatdan keçir ki, onların da içərisində yaşları da var. Ən yaşlısının 80 yaşı var. Tamam baba. Ne de filmi var? Birinci defede nasıl? İkinci defede. Bu channel hansı naliyet elde etmişsiniz? 207 akıl olabilmiştim sadece. Eşyaları satmaya. Nece bak? Bizim gençler önce kasıp. Aslında gelen hanım oldu. Allah'tan kısmet. Birinci defede. Yok ikinci defede. İkinci defede nesi naliyet elde etmişsiniz? Birinci defede 112. yer tutmuştu. 3000 neferden. İkinci de inşallah göreydi. Bakı Marafonu idmanın inkişafına destek göstermek, sağlam hayat tərzini təbliğ etmək, insanları xeyirxah amallar ətrafında bir araya gətirmək məqsədi ilə təşkil olunur. Yarışda 16 yaşdan yuxarı şəxslər əvvəlcədən qeydiyyatdan keçərək iştirak edirlər. Bu il ilk dəfə olaraq fiziki imkanları məhdud olan şəxslər də marafona qoşuldu. Onlar isə yarışa yarım saat əvvəl başladı. İnşallah ki, xəyalımızı gerçəkləşdirərik və biz bir ilkə imza atırıq burada həmçinin. Azərbaycan Əlil Velosipedçilər Klubu olaraq Azərbaycanda ilk handbike əllə sürülən velosipedlə qatılırıq. Fiziki məhdudiyyəti insanların da əllə sürə biləcəyi velosiped tipidir. İnşallah ki, Qarabağ qazisi Bəhlül və Azərbaycan Əlil Velosipedçilər Klubunun ilk idmançısıdır və inşallah çalışırıq ki, axıra qədər küləyə qalib gələk. Birinci yer olmasa da ikinci yerə idarə alırız. Küləyə qalib yox, İlhama qalib gəlmək lazımdır. Qarabağ qazisi sağlamlıq imkanları məhdud Peşər Aptezi mərkəzində çalışır. Kompüterin də bataryası yatdı. Ay millət, sizi çox yordu. Sabah danışarıq. Bugün analar günüdür ABŞ-da. Gərək qaynınamı bir atkritka yazım, göndərim. Sizlə necə deyirlər ki, növbəti bir saat müzakirə aparmaq bizim üçün bir gurur idi ki, azadlıq düşünən və azadlıq uğrunda fikirlərini düzgün yola yönəltmək istəyən insanlar hələ də yatmırlar və müzakirələrə qatılırlar. Hazırda oturum. Mən də bu son şəhərləri Əbülfəs deyir, xoş duqaqa, sizin səninlə Meymun Hüseynov azadlıq. Yəni, bütün siyasi məhbuslara azadlıq buradan deyib, sizinlə sağollaşıram. Sağ olun, gecəniz xeyrə, Tanrı Azərbaycanımızı qorusun.